Bir üre okuyor. Ele bir ürek ki, eğer saat zaman vaxt ölçüsünde kurulursa, bu ürek de qaboy dilinde muğam, mahnı, təsnif ve rəqslər ahenginde köklənir. Bir ürek okuyor. Ele bir ürek ki, çeşme duruluğu, şəlalə şaqraqlığı, kür zümzüməsi, araz yurluğu, kəpəz əzəməti, xəzər təlatümün göy göl sünkarlığı var bu səsdə. Bu duruluq, bu zəriflik gilə-gilə qanımıza, iliyimizə hopur. Apardı sellər saranı, sarı bülbül xalq mahnılarını, simay şəms ritmik muğamını, Qarabağ şikəstəsi, kəsmə şikəstə melodiyalarını, baş sarı tel, yanıq kərəmi, cəlili, Şəki yallısı havacatlarını Kamil öz qaboyu ilə özününküləşdirib, doğmalaşdırıb. Ona görə də onun çalğısı ana laylası qədər bizə doğma gəlir. Mən 1938-ci ildə anadan olmuşam. Deməli, biz həmi şəhərdə evimiz var, həmi bu zonada. Orta məktəbdə oxuyurdum, 31 nömrəli məktəbdə. Atam 2-ci Dünya müharibəsindən 41-45-də gələndən sonra 46-cı ildə gəldi. İki ayaqlarından şişəsidir bu, əlil oldu. Ona dövlət tərəfindən o vaxtı bir üç şahlı araba verdilər ki, onunla gəssin, dolansın, aparsın. Mən də kömək edirdim ona. Anam da evdar qadın idi də. Amma çox musiqini sevən mənim anam. Ailəmiz elə, atamın bir səsi vardı ki, o, deməli, Seyid Əzimdən, Mirzə Ələkbər Sabirdən qəzəllər oxuyurdu, nə bilim, Əli Ağa Vahidin çox belə səsi də, yaxşı səsi vardı. Oxuyanda bütün cəmaat doluşurdu pəncərənin arxasına ki, qulaq asaq, cəllənmi burada gözəl bir qəsidə deyir. Özə Quran oxuyan olur, o yaxşıdır, namaz qılan, anam da həmçin. Biz dindar ailə olublar da. Mən o vaxt elə uşaqkən başladım nağara çalmağa. Atam mənim üçün özü bir balaca düzəltdi nağara. Göy ürəyində xoşuma gəlsin belə. Özüm-özümə öyrəldi bu qəşək nağara çalmağı. Hətta toylar olanda məhlədə mənə çağırırlar. Ay Kamil, gəlginə bir daha çalginə burada nağara çalıb. Dəstələrlə, musiqi dəstələrlə. Belə, ondan sonra mən məktəbdə oxuyarsan, 4-cü sinifdə idim. Bizim bir məsumə müəllim vardı. Bildi ki, nağara çalır, dedi, qayıtdı, bir gün daha qayıtdı, dedi ki, mənim qardaşım oğlu var, o da fortepiano da çalır, Zaur. Dedim ki, lap yaxşı. Deyir, o qarmon da çalır qəşəng. İstəyirsən, bir dənə onu mən sizə tanış eləyim. Zaur Əliyev
Bir günler mənə qayıtdı ki, ay Kamil, gəli bir mənə musiqi məktəbinə darxıram tək olmayıb. Dedim, gedim, mən qoşuldum, onunla getdim. 13-14 yaşım vardı mənim. Getdim, dedi ki, bir saat gözləginə mənim məşğul olun, müəlliminə gələn. Mən də belə oldu ki, daha bir yerdə oturmadım, gördüm musiqi səsləri gəlir, musiqi. O birinin tar səsi gəlir, bu yandan nə bilim, klarnetdə ifaçılığın. Mən cürbəcə səslər, bir qapını açdım, gördüm bir həzin səs gəlir, yaxın açdım o qapıya. Gördüm ki, bu səs məni tamam özünə cərb elədi. Balaca araladım qapını, gördüm. Bir nəfər, kocaman bir müəllimdir, əyləşib, üzü rayələ tərəf, nəsə bir melodiya çalır. Mən də bilmirəm, elə xoşuma gəldi. Müəllim hiss elədi ki, mən qapını açmışam. Qayıtdı, dedi ki, oğlum nə istəyirsən? Dedim, müəllim, yerə gəldim, qulaq asam sizə, çox xoşuma gəldi bu aləti. Nə alətidir bu? Klarnetdir, başqa alətdir filan. Dedi ki, bu qaboy alətidir. Ondan sonra dedim, gördüm, maraqlanıram. Dedim, çox xoşuma gəldi də bu alətin. Çox incə səsi var, qəşəkdir, yürək yatımlı səsi var. Ondan sonra müəllim dedi ki, istəyirsən sən bu alətə gəlmək istəyirsən? Dedim, bəli. Dedi, gəl sən musiqi qabiliyyətini yoxlayayım, görüm musiqi. Dən sənin nəyin var? Dedim ki, bəli, gəldim, rəyalin arxasını çəkdi məni, başladı çalmağa. Cürbəcür səslər, birinci səsi var, hamısını oxuyuram tərtəmiz. Sonra akordlar verdi mənə, akordlar da başladım oxumağa. Melodiya çaldı, hamısını gördü ki, daha bir dənə orada başqa bir şey yoxdur. Hamısını əla, gözəl cavab verdim. Dedi, gəl bir ritmi ver, yoxlayayım səni. Ritmi karandaşı götürdü, əlini belə döyəcdədi, rayalin elə yanında. Mən də aldım, nə cür ritmlər dedi. Deyim sizə bir 4-5 cür ritmlər. Nə deyir, hamısını təkrar edirəm mən, qəşəng. Gördüm, belə baxdı mənə. Dedi ki, sənin gözəl musiqi qabiliyyətin var. Sən istəyirsən bu alətə gəlmək, dedim, bəli, müəllim, xoşum gəlir. Bir növləri musiqi məktəbinə qəbul olundum. İndi mənə bir alət verdilər musiqi məktəbindən ki, hələlik də öyrənmək üçün bu aləti bilməkdən. Ondan sonra gətirdim evə birinci dəfə. Atam, anam baxırlar, tanımırlar bu aləti. Bu nə alətidir, bu nədir belə? Gördüm ki, atam əsəbləşir mən çalanda. Ay balam, bu nədir? Bu nə alətdir? Sən gətirdin, gəldin, mənim başım ağrıyır, çalma günə. Dedim, ata, bismələm verir mənə məşqələlər eləməliyəm də. Dedi, bir dəfə danışmadı. İkinci gün biraz da çaldım, mən də istəyirəm öyrəşim də, alışam bu alətin, görüm nətər səsi filanı zadı. Çox xoşuma gəldi, amma atam çox əsəbləşirdi. Deyirdi ki, deyirəm sənə çalma da, bu aləti tolla geçsin, al, bu alətdə çalma. Başqa alət tap gələ. Dedim ki, ayətə, xoşum gəlirdi bu alətdən, mən, elə bil ki, məni cəlb eləyir bu aləti. Ondan sonra bir belə, iki belə, gördüm, yox, mümkündür, bu atam məni imkan vermir, qoymur çalmağa. Bu kaleska deyirlər də, həmin arabayla evdə gəzişirdi.
yanmışdı. Arxadan mən də görmürəm. Mən çalan yerdə gəldi, əlimdən aldı qabığı. Hirsli, çox əsəbi adam idi. Çırpdı belanşını, vurdu yerə. Ondan sonra mən bir ay getmədim dərsə. Getmədim, bir də gördüm ki, qapı döyülür. Cabbar müəllim qapını döyüb, açdım mən özüm qapını. Dedi, ay bala, haradasan, niyə gəlmirsən dərsə? Dedim ki, atam icazə vermir də, qoymur çalmağa. Nə danışırsan sən, necə yəni qoymur? Gəldi atam da, o uzanmışdı yataqda, gəldi, dedi, cəlləmi, niyə qoymursan, bu uşağın gələcəyi var. Bu uşaq çox gözəl, onun musiqi qabiliyyəti var, biz yoxlamışıq. 5 illik proqramı 2 ilə başa vurdum. Sonra göndərdilər Asif Zeynallı adına musiqi məktəbinə. 1959-cu ildə mən hazırlaşdım, imtihan verdim. Bütün imtihanlarım əla, çaldılar məni. O vaxtı Cövdət Hacı Bəstəkar. O rektorumuz idi bizim konservatoriyanın. O da mənə qulaq asandan sonra qayıtdı ki, bax, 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 nə gözəl bunun zuku var. Ondan sonra mən daxil oldum konservatoriya. Mən o vaxt Əhməd Bakıxanov vardı. Bizim bilirsiniz də Əhmədxan Bakıxanov bizim çox gözəl muğam ustadı idi, gözəl tarzəndi, həm də müəllim idi. Oturmuşdum, dedi ki, Əl baba, indi bir nəfər oğlan gələcək, çox gözəl çalır filan, ona qulaq asır, yaxşı-yaxşı qulaq asarsan filan, mənim başladım. Bir gördüm, bir çox balaca oğlan, qəşəng oğlan, belə balaca-balaca adamdır, girdi içəri. Klarnetə oxşar, əlində bir şey var. Baxdım ki, klarnetdir, gördüm, yox, klarnet dedim, bəlkə fütürlərini dəyişib, başqa şeylə klarnet ola bilər bu. Açdı, gördüm qapı. İnanırmısınız ki, bu məni çox təəccübləndirdi. Əhməd müəllimin bir xasiyyəti vardı. Yaxşı olmayan sənətkarı heç vaxt ansamblına qoymazdı. İstəyir tarizdən olsun, istəyir xananda olsun, istəyir başqa alətdə çalsın. Bu, mən təəccübləndim və ürəyimdə o saat təskinlik tapdım ki, yox, bu uşaqda nəsə var ki, bunu müəllim çağırıb. Konservatoriya qurtarıldıqdan sonra məni təzə açılmışdı Qara Qarayev adına kamera orkestrinə məni göndərdilər. Salist. Orada bir 3-4 il işlədim. Orada gözəl əsərlər çalırdım. Ondan sonra Moskvaya getmişdik onlarla, qastrolları göndərdilər bizə.
konservatoriyanı qutarandan sonra elə o Ərəfədə Gülarə xanımın təzə ansambl təşkil eləmişdi. Mənim səsimi ki gördü bir dəfə, dedi ki, gəl bir dənə ansambl düzəldi, işte, fleytə qabul, ondan sonra tar. Mən dedim ki, Azərbaycan musiqi alətləri də olsun, tar. Sonra dedi ki, iki skripka, alt, violonçel, kontrabas, bunların hamısını dedi. Mən dedim ki, Azərbaycan alətləri olsun. Dedim, yaxşı. Getdim mən bu cəmaati topladım, bu da Gülarə xan gedə bilmirdi. İtaliyada konsert verəndə biz deməli ansamblın oxuyanlarından zaten axıra yaxın yorulmuşduq. Gülarə xan dedi ki, öz də cəmaat çox bəyənirdi, əl çalırdılar, belə sevinirdilər. Gülarə xanım qayıtdı ki, ay Kamil, gəl bir dənə burada muğama çal günəndə. Dedim, Gülarə xan, burada başa düşməzlər mənim çalmağımı. Deyir, nə danışırsan? Mən sənə deyirəm ki, burada bir muğam ifa elə. Özə qayıtdı ki, bayaq çiraz. Çünki bayaq çiraz deyir, minor muğamdır, çox xaçları. Bunlar dedi, minor musiqini çox sevirlər. Deyir, hardan bilib? Dedim ki, valla, amma deyirim, çala bilməyəcəm mən. Ona görə ki, burada mənim adam. Sən demə, burada Türkiyədən, İrandan, ondan sonra başqa ölkələrdən burada adamlar, hələ İtaliyanın özünü, İtaliyanlar, hamısı yığışıb, ansam da xoşlarına gəlir. Cəmaat gördüm, bir əl çalmağa getdi buradan nətər. Gülarə xan da pərdənin arxasından bələcə yer var, buradan qulaq asır, baxır da həbədə. Mən başladım onu çalmağa. İndi Bayat Şiraz'ın o Bayat Sıfahan yeri var, zil Bayat Şiraz deyirlər. Onun yeri çalanda zəngülalar eləmişdim mən özümdən. Orada belə bir şey eləmişdim ki, elə bir ki, xanəndə oxuyur, elə bir zəngülalar. Bir də gördüm zaldan bir səs qopdu, bir əl çalmağa. Sən demək ki, bunlar xoşlarına gəlib. Özü ki, mən onu nə ilə başlamışdım? Xal manısı küçələrə su səpmişəm. Bir orta yaşlı bir kişi qalxdı səhnəyə, gəldi, baxdı, dedi, icazə verirsiniz bir alətə baxın mən. Qayıtı dedi ki, mən professoram, konservatoriyada dərs deyirəm, qaboy üzrə. Mən deyir, hələ qaboyda belə bir səslər eşitməmişəm. Mən oradan sürüşdürmələr, qlisan dedirlər, onlar eləyirdim. Bunlar bilmirlər axı nədir. Dedim, mən neçə ildir mən müəlliməm bu sahədə, ancaq ki, siz elədiyiniz bu işləri mən aldı qaboya baxdı ki, görün burada nə var. Bunu mən nəsə bu səsləri mən nə cür çağartırım bu alətdən. Çox təəccüb elədi. Ondan sonra Gülarə xanım dedi ki, gördün sənə dedim ki, burada müğamat lazımdır, gördün nə tərbiyəndilər. Qaboyda muğamı yüksək səviyyədə səsləndirmək üçün 3 əsas şərt vacibdir. Alətə mükəmməl yələnmək, xalq musiqisini dərindən bilmək, konservatoriya məktəbi keçmək. Kamil Cəlilov məhz bu cəhətlərə yələndiyi üçündür ki, onun ifaçılığı bənzərsiz təsirə malikdir.
musiqi təcrübəmdə mən belə şeylə rastlaşmamışam. Heinrich Lisinski, bəstəkar pedaqoq. Böyük bir üstünlüyü var qaboy çalan kimi. Çünki bu klasik alətdir. Ümumiyyətlə simfonik orkestrdə, ansambllarda istifadə edirlər. Amma Kamilin ürəyində Azərbaycan xalq musiqisinə münasibəti var. Ona görə klasik əsərlərlə yanaşı Kamil gözəl bizim muğamlarımızı çalır. Bizim xalq mahnılarımızı çalır, təsniflərimizi çalır. Yaxşı sənətkar olanda, səmimi insan olanda mütləq sənətində bu özünə yer tapır. Başqa cür ola bilməz. Çünki əgər klasik musiqidə əsas aparıcı notdur, xalq musiqisində, muğamlarda notdan başqa, aləti ustalığından başqa orada ürək də lazımdır. Muğamatı duymaq lazımdır. Kamildə bu qabiliyyət var. Biz qastrollarda olmuşuq. Deyim sizə ki, nə qədər yerlərdə gelmişik. Suriya, Livan, Əlcəzair, Hindistan, ondan sonra Şri Lanka, sonra İsveç olmuşuq, İtaliyada olmuşuq, Finlandiyada, Fransada, çox ölkələrdə olmuşuq o vaxtı. Çox gözəl bəyənirlər, özdə ki, cəmat ayağa qalxırdı. Əl çalırdı ki, ansamblın səslənməsi, salistləri filan, bax, belə çox xoşları gəlir. Kamil Cəlilovun ecazkar qaboyu sadəliyi, zərifliyi, kövrəkliyi, yatımlı və incə barmaqlarının müşayiəti ilə birər-birər öz tamaşaçılarının və dinləyicilərinin qəlbinə təlqin edir. Məhz bu səbəbdəndir ki, onu dönə-dönə dinləməkdən doymursan. Niyazi Mahir sənətkarımız Kamil Cəlilovun şəxsiyyəti, yaradıcılığı haqqında düşünürkən istər-istəməz xəyalən 1976-cı ilin yay günlərinə qayıdıram. Bağ evində Rəsul Rıza Kamil Cəlilov haqqında danışırdı. Onun haqqında çox yüksək təriflərini, hisslərini, həyəcanlarını dilə gətirirdi. Amma dinləyə-dinləyə o səsi görürdüm ki, yalnız tərifləmir, yalnız ürəyindən keçən yüksək duyğuları dilə gətirmir, həm də müəyyən mənada Kamil Cəlilova qahmar çıxır, onu müdafiə eləyir.
Filipinin paytaxtı Manila şəhərində keçirilən Asiya ölkələrinin 4-cü beynəlxalq musiqi məclisində Kamil Cəlilovun ifasında Çahargah ahəngi səsləndirilmiş və bu muğam münsiflər heyəti tərəfindən yüksək qiymətləndirilərək 1-ci beynəlxalq mükafata layiq görülmüşdü. Bu əsər UNESCO nəzdində Beynəlxalq Musiqi Şurası tərəfindən dünyanın radiostansiyalarının proqramlarında təbliğ olunmaq üçün təklif edilmişdi. Amerika alimləri planetimizin ən böyük bəstəkarlarının əsərləri ilə yanaşı Kamil Cəlilovun sənət möcüzəsini də kosmosa, yerdən kənar sivilizasiyalara göndəriblər. Təkcə bu fakt, istedadlı sənətkar Kamil Cəlilovun dünya musiqi mədəniyyətində, ifaçılıq sənətində necə mühüm mövqe tutduğunu təsdiqləyir. Yanvar hadisələri olanda hələ bütün cəmaat narahat idi, evdə adamlar çölə çıxa bilmirlər, bilirlər, səs-küydü, atışmalardı, filandı, şəhidlər, nə qədər. Səhər saat 6-da gördüm ki, mənim sigahımı verirlər radioda. Hər gün dalbadal verirlər. Zəminxarəni verirlər, ondan sonra sigahı verirlər, bayaq ki, bütün muğamlarımı səsləndirirlər. Kamil qardaşımı, mən çox illər tanıyırdım. Ancaq əsl tanışdığım 20 yanvarın faciəsi zamanı oldu. Mən onda tanış oldum onunla. Yəni, ürəkdən bağlandım. Kim olduğunu hiss elədim. Sən demə, musiqi də ağlayarmış. Sən demə, alət də hönkürərmiş. Və bilirsiniz niyə? Çünki o qaboy. Ustadın ifasında onun ürəyinin fəryadıydı. Mənə zənglər oldu, yaxın adamlar da zəng edirlər. Kamil müəllim, siz axı, bu nə yaxşı deyir, bu siyahı çalmasız deyir ki, elə bir ki, xalqın, cəmaatın ürəyinə bir nədir, sakitlik gətirirsiniz, birinin, məsələn, oğlu şəhid olub, birinin atası şəhid olub, birinin nə bilim, hamısı belə. Yəni, elə bil ki, şəhidlərin, sizin çalmağınız şəhidlərin ahinaləsini, şikayətini elə bir dünyaya car eləyirdi. Bütün dünyaya çatdırırdı ki, yəni, Azərbaycan xalqına belə faciə üz verib. Yəni, bunu nə cür deyir demək olardı. Musiqi ilə, məsələn, deyirsən, o ağrıları insanın ürəyindən çağartırdı, o ağrı acıları, o niskinlik günləri, görürsən ki, biraz da təskin olurdu. Musiqi çalınanda, Kamili görəndə, o səsləri eşidəndə, adam istər-istəməz yerdən qalxırdı ki, yox, mən küçəyə çıxmalıyam, yox, mən sözümü deməliyəm, yox, mən düşmanın üstünə getməliyəm. Məhkədə olanda
İsti yerdi də, isti vaxtlarda gəlmişdi, çıxmışdı. Cəmaat o qədər adam var ki, milyonlarla adamlardır hamısı. Elə bir ki, addım-addım yox, bir, yəni, belə yavaş-yavaş addımlarla elə gəzir ki, yəni onu 7 dəfə devr eləmək lazımdır, o Kəbənin ətrafını. Ondan sonra mən gördüm, nəfəsim gəlmir, nəfəsim gəlmir. Əlimi tutdum, dedim, ay Allah, nəfəsim gəlmir. Bir də gördüm ki, 5-6 dənə gilə su giləndi üstümə. Belə dedim, ay Allah, sənə qurban olum. Biraz nəfəsim gəldi özünə, o cəmaatın arasında hamısı. İnanın ki, yıxılacaqdı bir yerə, çox çətindir. O, ən ağır ziyarətdir. Bu, heç vaxt yadımdan çıxmaz. Ona görə, indi bilmirəm, Allah Teala məni istəyir, mənə o elə bir o yağış yağdı ki, gələ, elə bir ki, tuşlanmışdı mənə o yağışın, nəfəsim gəldi özünə, elə bir çox istəyirdi cəmaatın arasında. Milyonların cəmaatı orada tağab edir. Onu, o mənə yadımdadır indiyə kimi, hərdən görəm ki, o çox. Allahın mənə olan nətər sevgisi, məhəbbət, mən çox Allah pərəst adamam. Kamil Cəllovun məharəti ondadır ki, o muğam dəryasının dərinliklərinə baş vura bilir və orada bizim görə bilmədiyimiz inciləri üzə çıxarıb bizə çatdırır. Bu baxımdan Kamil yalnız ifaçı deyil, həm də yaradıcıdır. Bəxtiyar Vahabzadə. Tüm muğamlar mənim üçün demək olar ki, əzizdir. O, bəzilər deyirlər, mənim evlatlarımdır. Mən nə qədər muğam çalmışam və yaxud başqa şeylə. Düzdür, siyah bizim xalqımızın qanına elə hopub ki, elə ahzarla onu, məsələn, oxuyurlar bizim keçmiş müğənnilərimiz. O siyah, mən sarı bülbül çalmışam, tutaram sicah üstündə olan. Elə cəmaatın indi də xoşuna gəlir o. Deyir ki, sicahın özü, sicah üstündə mən çox çalmışam. Qarabağ şişəsi çalmışam, kəsmə şişəsi də çalmışam. O Fatımə Məhrəliyevanın oxuduğu kəsmə şişəsi də, kəsmə şişəsi də çalmışam. Şirvan şişəsi çalmışam, Şakir Hacıyevin Şirvan şişəsi oxuyub. Unudulmaz Heydər Əliyev böyük dövlət adamıydı, böyük siyasət adamıydı, həm də sənət adamıydı. Və onun Kamil Cəllov sənətinə verdiyi qiymət çox maraqlıdır. O, Kamil Cəllovun özünə söyləyib, Kamil Cəllovun çox saylı yaratdığı incilərin sırasında bir Azərbaycan təranələri də var. Kamil Cəllova söyləyib ki, sənin Azərbaycan təranələrini dinləyəndə mənim gözlərimin önündə Azərbaycan canlanır. Onu eşidəndə mən Azərbaycanın bütün rənglərini, Azərbaycanın bütün zənginliyini, Azərbaycanın bütün qüdrətini görürəm. Thank you.
ikinci bir Kamil yoxdur. Olmadı. Hə çalışdılar ki, Kamil olsunlar. Ola bilmədilər, çala bilmədilər o qaboyu. Kamil qaldı tək. Çox böyük istedad sahibidir, çox unudulmaz sənətkardır. O öz sağlığında, necə deyirlər, öz heykəlini qoyub. Yaradıcı sənətkarlardandır. Xan Şuşinski kimi nadir bir sənətkar, Qaboyda Kamil Cəllovun ifa elədiyi seyyahı dinləyəndən sonra ona müraciət eləmişdi ki, sən bir Qarabağ şikəstəsi də çal. Xan əgər ömür boyu tarla, kamanla qol boyun olmuş, bütün ifaları tarla, kamanla qovuşmuş xan əmi, o qərb zahirən musiqi aləti olan Qaboyda şərqi görürdüsə və tövsiyə eləyirdi ki, burada Qarabağ şikəstəsini çal, demək o daha incə bir insan idi, daha həssas bir insan idi. Kamil Cəllov da bir sıra bizim digər şikəstələrlə yanaşı, digər xalq mahnıları ilə yanaşı, aşıq mahnıları ilə yanaşı, muğamlarla yanaşı, Qarabağ şikəstəsini də çox böyük məharətlə ifa elədi. Kamil Cəllovun 80 yaşının astanasında arzu eləyirəm ki, Kamil Cəllovun ifa elədiyi Qarabağ şikəstəsi. O şikəstə Kamilin Qaboyunun səsində Şuşada səslənsin, Qarabağda səslənsin. Mən 50 ildən yuxarıdır ki, bu alətin səsini çıxartmışam. Gör, nə qədər çətindir. Mən bunu oynamışam, bu alətlə bunun sirlərini tapana qədər mənə Allah Teala verib. Gecə gündüz yatmamışam. Mən özümə arzulardım ki, Allah Teala mənə ömür versin, can sağlığı versin. Yəni, mənim musiqidə deyəcəyim sözlər çoxdur. Şair görürsən ki, öz sözü ilə deyir, rəssam fırçası ilə, rəngləri ilə.
Mən də öz sözümü qəbulla demək istəyirəm. İstəyirəm Allah Teala mənə elə bir güc versin, elə bir həvəs versin ki, mən hələ qəbulumla mən qutarmamışam. Hələ mənim deməyə sözüm çoxdur bu alətdə.